Sərt karantin rejiminin mərhələli şəkildə yumşaldılmasına baxmayaraq Azərbaycanda pandemiya və karantin rejimi davam edir. Buna görədə Nazirlər Kabinetinin qərarına əsasən qapalı məkanlarda olduğu kimi açıq məkanlarda da maska taxmaq məcburidir. Vətəndaşlar arasında bəzən belə fikirlər formalaşır ki, açıq havada əgər təkəmsə maska taxmıya bilərəm. Polis mayoru Daxili İşlər Nazirliyinin Kütləvi İnformasiya Vasitələri və İctimaiyyətlə Əlaqələr şöbəsinin rəisi İlşad Hacıyev bu məsələyə aydınlıq gətirdi. Hardakı ictimai yer anlayışı var. Həmin ərazilərdə, ünvanlarda tibbi maskalardan istifadə edilməlidir. Eləcə də əsasən müşahidə olunan hal tibbi maskalardan düzgün istifadə edilməməsidir və hər bir şəxs bilməlidir ki, tibbi maska ağız və burun nahiyəsini tam qapamalıdır. Bu qaydalara əməl edilmədik təqdirdə həmin şəxs polis tərəfindən aşkarlandığıda Həmin şərtlər barəsində qanunvericiliyə uyğun müvafiq tədbirlər görülür. Polis mayoru Həncinin bildirdi ki, istirahət məkanlarında, parklarda gəzinti edən zamanda maskadan istifadə edilməsi məcburi xarakter daşıyır.